Bəzi ekspertlər hesab edir ki, evdə konserv məhsulları hazırlanarkən çox zaman təhlükəsizlik qaydalarına riayət olunmur. Nəticədə sağlamlığa zərər dəyir. Onların fikrincə, bu cür şorabalar, mürəbbələr, kompotlar hətta zəhərlənməyə səbəb ola bilər. Bəs region sakinləri konserv məhsulları hazırlayanda təhlükəsizlik qaydalarına əməl edir? Valla, mən bu qədər tutmuşam, heç zəhərlənmə olmayıb. Yəni, onu yaxşı yuyuruq, təmizləyirik, yığırıq bankaya, balona, qaynadırıq. Ondan sonra deyim sənə, daha mən saata baxıram. 15 dəqiqədən elə bir ki, ötəndə, elə bir ki, qorxuram da. Deyirəm ki, ya boşalar, ya normasında olmaz. Düzgün reseptlə tutanda mənə elə gəlir ki, xarab olmur. Abışını biz avqust ayında tuturuq da tutmanı. Babelə. Erkən tutanda elə bir ki, onun tərkində silitr olur, başqa-başqa bu da kübrələr verir axı tərəvəzlərə. Elə bir ki, o kübrələr onu çürüdür, nə səmələ gəlir, ona görə tutulmuş tutqular nədir, atırıb. Hazırladığımız həmiş öz məhsulumuz olub, dükkanlara müraciət eləməmişik. Yəni, öz ekibə gəldiyimiz meyvə tərəvəzlərdən turşuya qoymuşuq. Belə məsələn, zəhərləmə halları olmur. Nə qədər yadıma gəlmir pişirdiyimdən, ya şoraba və ya mürəbbədən kimsə zəhərlənsin. O baxır hansı mürəbbəyə, bütün mürəbbələr hazırlanır, intihası mürəbbə var ki, tətdəkli hazırlananda onu bir ildən artıq saxlamaq olmaz, onun zəhərindən olur adama ziyanlar. Ona görə də bir ildən artıq saxlamaq olmaz, ancaq hamısı gözəldir, evdə hazırlamaq hamısından yaxşıdır. Şüşə qabadan istifadə eləmək lazımdır, plastmas qabadan istifadə eləmək olmaz, heç nəyə. Məsələn, plastmas qabada yatmaq qoyurlar, o düzgündür, o gigiyenik qaydan düzgündür, o zəhərlənmə verə bilər. Bizim analarımız, nənələrimiz hər birimiz evdə mürəbbələrdə, şorbalarda hazırlayırıq. Bundan da istifadə edirik, bir çoxlarımız istifadə edirik. Bunun hazırlanmasında əgər səhv bir şey olmazsa, məncə zəhərlənmə baş verməz. Qalır ki, marketlərdən almaq, onu alarkən son tarixinə baxmaq məncə vacibdir. Evdə anamız, nənəmiz hazırlayır belə şorabaları, ancaq belə işlə rastlaşmamışam, zəhərlənmə hadisəsi baş verməyibdir və evdə hazırlama qaydasına da əlbəttə ki, riayət eləmək lazımdır və mağazadan aldığımız, marketdən aldığımız hər hansısa bir məhsul da vardırsa, həmin məhsulun son tarixinə baxmaq lazımdır. Mən özüm çox və pişəndə alanda elə evdə özüm hazırlayıram, yaşlı adamım. Amma uşaqlar özləri mağazını alırlar, istədiklərini alırlar, şorbalardan, nə bilim, variyyələrdən. Görürüm, onlar yaxşıdırlar, tüstürlər, çox yaxşı, keyfiyyatlı hazırlayırlar onlarda, xoşuma gəlir. Görürüm ki, dəyərlidir, yaxşıdır. Mən işitmişim, televizorda deyirlər ki, yox, evdə hazırlananlar da, görmüşəm, zəhərləmələ çox olur. Amma mağazində hazırlananlar da, mən görürüm, işitməmişim. Özüm də hazırlayıram, mağazalardan da alıram da. Mən pis baxmıram. Evdə hazırlayanda adam təmizliyə riayət eləyir də, özün istədiyin kimi hazırlayırsan da. Dükanlardan da alanda da ona da pis baxmıram. Dükandır da, o da işləyirlər, necə təmiz, onlar da fabriklərdə, zavodlarda təmiz işləyirlər, onlara da pis baxmıram. Təmizliyə riayət eləyəndə heç vaxtı zərləmə yol vermərəm, heç vaxtı. Mən evdə şoraba, mürəbbə hazırlayıram, bunlardan istifadə eləyirəm, heç bir zəhərlənmə halına rast gəlməmişəm. Bundan əlavə, konserv zavodunda da işləmişəm, orada da şorabalar hazırlayırıq. Orada da heç bir belə zəhərlənmə hadisəsinə rast gəlməmişəm də. Mağazadan da şorabı almışam, mürəbbələr almışam, ancaq belə hallara, zəhərlənmə hallarına rast gəlməmişəm. Mən mağazadan almıram, özüm düzəldirəm, amma heç zəhərlənmə olmuyor. Evdə hazırlar daha yaxşı olur, daha keyfiyyətli olur. Saxta pulu ayırd etməyin müxtəlif yolları var. Mütəxəssislərin dediyinə görə, saxta pullar adətən əsl əskinaslardan 2-3 mm balaca olur. Rəngləri də solğun görünür. Saxta əskinaslarda qoruyucu lent də fərqlidir. Əsl pulları işığa tutanda onun nominal dəyərini göstərən rəqəmlə Milli Bankın rəhbərinin imzası arasında fiqur görünür ki, bu saxtasında yoxdur. Bütün bunlara baxmayaraq, saxta pulla aldadılma hallarına çox rast gəlinir. Görəsən, region sakinləri saxta pulu ayırd edə bilir, bəs onlar saxta pulla aldadılıb? Vaxta kimi aldadılmamışam, amma saxta pulu ayırmaq üçün mən bilən o nəsə işığa tuturlar, belə səhv eləmirəmsə, ortasındakı xəttə əsasən ayırıram.
Ancaq bu vaxta kimi rastlaşmamışam saxta pulla. Son dövrlərdə, yəni televiziyadan da, belə cəmaatın arasında da aldadılma halları çoxalıb. Yəni, hətta mənim tanışlarım var ki, dollar daha çox yayılıb. Saxta dollarlar daha çox yayılıb. Aldadıblar cəmaatı. Ancaq özümə rast gəlməmişəm elə ki. Elə şey, başıma gəlməyə başa eşitməmişəm. Dedə vəkilimiz ona məlumat verirlər. Yəni, bu devalvasiyalarından sonra göybəcəyə görsən ki, elə dollar olsun, milli pul olsun, saxta pul çıxır. Və belə rəsmə gəlməyir. Saxta pulla aldanmamışam, xeyir. Ancaq bunu seçmək üçün də pula diqqət yetirmək lazımdır. Əsasən, aldandıqda isə hər hansı bir valyuta yerlərinə müraciət etmək lazımdır ki, oradakı olan insanlar da pulu seçə bilərlər və çalışmalıdırlar ki, insanlar da pulları seçə bilsinlər və aldanmasınlar. Saxta pullarla əlaqədar, yəni ki, biz xəbərlərdə hər gün informasiya vasitələri məlumat alırıq ki, saxta pullara inanan insanlar çoxdur. Yəni ki, onlar valyuta, onlara təklif edirəm ki, onlar valyuta məntəqələrində dəyişsinlər. Nə ki, bazar qırağında duran pul dəyişən şəxslərdən pul dəyişmələrini müraciət etmirəm. Çünki onlar bəzən saxta pullar özləri çap edərək insanlar arasına dövriyə saxta pulları salmaq istəyərək onları insanları çaşdırmaq, aldandırmaq istəyirlər. Yəni mənim ətrafımdakı insanlardan belə saxta pullara aldanan olmayıbdır. Biz özüm də saxta pulu əsl puldan ayırd edə bilirəm. Onun bir çox yöntəmləri var. Amma ayırd edə bilməyənlər qoca insanlar ola bilər ki, onlar burada çətinlik çəkə bilirlər və aldana bilirlər. Əlimə saxta pul da keçib. Onda özüm mən onları ayırd edə bilirəm. Yəni olayın içindəki şəkillərdən, yəni o qeyb şəkillərin, ondan da kağızın keyfiyyətsiz olmağından görürəm və ayırt edə bilirəm. Məsləhətim də odur ki, yəni kağızı pul dəyişəndə, pulu verəndə sizə sayır, yaxşı-yaxşı baxır ona, ondan sonra götürün. İndiyə qədər mənim alıma saxta pul gəlməyib. Gəlsə də onu bilərəm ki, onun zəri var, o yeri ki var. Mən ondan tanıyaram. Bir də ki, onun embleməsi var. Emblemadan bilmək olar. Bir də ki, onun şaxlığından. Onun şaxlığından bilmək olur. Beləncə də ki, dövrədə eşitmişəm belə pullar var. Onların öz insafları olsun ki, elə şeylər olmasın. Həm də ki, cəmaat da anlanmasın belə şeylərə. Diqqətli olsunlar, diqqətlə baxsınlar. Verə bilər, yəni olub bir-iki dəfə dost tanışlardan olub belə. Saxta pul verilib, onu bilmək olub da, orijinal puldan seçilib, orijinal pulda olub həm kağızı şaxdır, həm üstündə zər var, həm də embleməsi də var, seçilir orijinal pul, saxta puldan seçilir. Pullara basmır, bu da bankdan götürəndə adamı vermin olur ki, bankdan mən pul götürəm ki, saxta deyil. Amma əldən bu dəqiqə almaq qeyri-mümkündür olur, dolları. Və yaxud da milli pulları, böyük 100 matlıq, 50 matlıqları, o 20 matlıqlardır, bir yerdə görürük də hər şey. Danışılır da, burada Gəncədə deyilir ki, seçilmir, başda seçilmir pul. İndi onu mən nətər seçə bilərəm. Bir dəfə Allah almışam, bəli. Düzü mən ayıra bilmədim, sonra nədir, bir nəfər mənə başa saldı ki, bu saxtadı, qaytardım yiyəsinə, elə ondan da qutardı. Çoxdan olub, bəlkə bir 10 ilin söhbəti, 10-15 ilin söhbətidir. Saxta pul biraz sarı rəngdə idi, rəngi dəyişmişdi, bozarmışdı. Ta onda mən işığa tutub baxmırdım, amma sonradan mənə başa saldılar ki, işığa tutub baxanda orada müəyyən işarələr var, nə bilim, mən xət var, onlar olmur, saxta pullar onu qeyriyə bilmirlər. Bunları mən gördüm, indi yəqin ki, olsa ayıraram indi. Diqqətlə baxanda ayırdəmək olur. Nömrəsinə, pulun içindən baxanda onun simləri olur. Sorğu göstərir ki, bölgə sakinləri də saxta pulla aldadılma halına rast gəlib. Amma onlar saxta əskinasla əslini ayırmağın yollarını bilir. Digər mövzuya gəldikdə isə sakinlər evdə hazırlanan konserv məhsullarını ziyanlı hesab etmirlər. Bugünlük bu qədər. Bizi izləyin. Və bugün baş verənləri. Bugünə və gələcəyə tövbə ötürən hadisə və insanları